Koroğlu parkında az yaşlı uşağı cərəyan vurub. Bu haqda təbib məlumat verib. Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinə Nəsimi rayonu Koroğlu park ərazisində yerləşən dayanacaqdan 4 yaşlı oğlan uşağını elektrik cərəyanın vurması səbəbilə çağırış daxil olub. Az yaşlı kliniki tibbi mərkəzə hospitalizasiya olunub. Tibb müəssisəsində az yaşlıya zəruri tibbi xidmətlər göstərilib. Tam yaxşılaşma ilə kardioloji, nevroloji və digər ağırlaşmalar olmadan evə buraxılıb. Ambulator elektrik yanığı yarasına qulluq və kardioloq nəzarəti məsləhət görülüb.